Könüllülər ili çərçivəsində Bakıda Yaxşı İradənin Meridianları Xəzər Könüllülük Məktəbi ilk iclasını keçirdi. Tədbirin keçirilməsində məqsəd Xəzərlər Arası Dövlət Layihəsi çərçivəsində Gənclər Könüllüləri Təşkilatının nümayəndələri ilə Xəzər bölgəsi dövlətləri arasında münasibətlər sistemini yaratmaqdır. Tədbirdə könüllü fəaliyyətlə məşğul olan Azərbaycan, Qazaxıstan və Rusiya nümayəndələri iştirak etdilər. Bunlar könüllü təşkilatlar və hərəkatların liderləri, könüllü fəaliyyət və layihələrdə praktik təcrübəsi olan tələbələr, Habelə açıq müsabiqə zamanı könüllülük sahəsində ən yaxşı sosial əhəmiyyətli layihələri uğurla seçmiş yaradıcı ideya təşəbbüskarlarıdır. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin şöbə müdiri Səyyarə Məmmədovanın sözlərinə görə, iclasın iş proqramı təlimlər, masterklasslar və Xəzər bölgəsi ölkələrində könüllü fəaliyyətinin ən yaxşı təcrübələrinin nəzərdən keçirilməsi nəzərdə tutur. Gördüyünüz kimi hal-hazırda həm ölkələrin təcrübələri bölüşür, həm eyni zamanda könüllülərin özləri ölkələrində nə kimi fəaliyyət göstərirlər. Onlar prezentasiyalar şəklində təqdimatlar eləyəcəklər, müxtəlif masterklasslar göstəriləcək və biraz öncə də ölkəmizin milli musiqisini, milli rəqsini də burada nümayişini gördük. Tədbir interaktiv şəkildə nəzərdə tutulub, çünki gəncləri maraqlı olsun. Və inanıram ki, tədbirin sonunda həm dostluq münasibətləri, üç ölkə arasındakı dostluq münasibətləri daha çox möhkəmlənəcək, həm gənclər öz potensiallarından istifadə edərək, öz güclərini birləşdirərək daha böyük layihələri imza atacaqlar. Azərbaycanla yanaşı Qazaxıstanda da 2020-ci il Könüllülər ili elan edilib. Şimal-Cənub Siyasi Elm Mərkəzinin icraçı direktoru Anjelika Trapeznikova qeyd etdi ki, Rusiyada da könüllülük hərəkatı geniş vüsat alıb. Hətta 2018-ci il Rusiyada könüllülər или элан улынуп. Наш год волонтеров был 2018-й. Он назывался год волонтерства и добровольчества. Bizdə 2018-ci il könüllülər ili olub. Biz onda düşündük ki, bu cür məktəbləri artırmaq lazımdır. Həqiqətən də bu çox maraqlıdır və gənclər ölkədə belə tədbirlərdə iştirak etmək istəyir. Bundan əlavə könüllü olmaq, hamıya kömək etmək, o cümlədən həm yaşlı nəsil, həm də fiziki məhdudiyyətli birinə yardım əlini uzatmaq deməkdir. Həmçinin vətənpərvərlik fəaliyyəti də könüllülük deməkdir. Mən düşünürəm ki, biz çox sayda fəal yığacağıq. Biz həmçinin gənc liderləri və könüllüləri belə tədbirlərə tez-tez cəlb edəcəyik ki, müzakirələr aparaq, bir-birimizin fikirlərini öyrənək və əylənək. Qeyd edək ki, məktəb şagirdləri müxtəlif fəaliyyət sahələrində könüllülərin humanitar münasibətlərinin və mədəniyyətlər arası dialoqun inkişafı sahəsində regional problemlərin uğurla həllinə xidmət edəcək bacarıqları öyrənmək imkanına sahib olacaqlar. Xatırladaq ki, 2020-ci il Azərbaycanda könüllülər ili elan edilib.